mangur dərsiz. Küçədə fərqlənmir ərli ərsiz. Tək biz sülkün ördək balası kimi seçilən küplədən kütlədən üstün məndən. Bədəmədən niyyət sayılır rütbədən. Rütlərdən fərqlən əqlən nəqlən. Çatdırılan mesajı almaq üçün tut sətr altı mənanı. Demən niyə soxda həmanı de ki hanı. Verilməli olan pay mənə deyən nə can yoxdur tay mənə. Gözlər bağlı hər gün ağlı. Dinləyərkən fərqlərdən ki kök ayaqlı. Dövbə yağlı ikən lazım mı onların köləsi. İşlə tağlı diş və sağlıq. Söyənlərdə tapılacaq, hətta gülənlərdən. Mən heç nə gözləmirəm ki ona buna gülənlərdən. Elə bax buna görə də salim amağa məhkumsan. Çünki heç nə bilmirsən və öyrənmirsən bilənlərdən. Nə qədər əsəbi olsan, nə qədər kinli olsan, nə qədər tünd olarsa sirki öz qabın dağdar. Quruda ot qalama ki bəlkə yaşı da yandırarsan. Məncə bu qədər səfət düşüncənlə qaralama ağda. Ətrafımda zıngırovlu bir neçə baş bomba oğlan. İnək sürsü mühür olsun, bu rap alına damğı olsun. Mənim indi dinləyicim var, verir dəyər ağla. Sən öz və çətir al, mən ömürdə yağram. Həqiqət qışqırmaqdan dildə çıxa pres. Sansı pres çəkər məni məhz doğru. Özüm boğur, oğur, oğrun yoğur həqiqətin xəmirini. Məmurun qızılına alternativ dəmirini. Qızdırım, dağbasım, mənası. Kütləvzədə bir qoş, stikdəvzədə George Bush. Titir yazır, bu ölkədə qış yoxdur, bitir yazır. Zafroya UNICEF, pul ayırır. Afrikada da pul sayılır, quru bədəni. Hamı piyan, hamı baylır. Şanlını şanssız etdiz, qanlını qansız etdiz. Ölümlərdə ayrı seski var, axın. Biri bayram və gözyaşı fərqə baxın. Həyatımda versin kimi sona yaxın. Sən mənə göstər, hardadır doğru. Qorxudan səsi boğulan haqqın məğlub. Bu yolda axırıb tər keçirərək sorğu. Yorğun uğruların üçün hanı əsas məfu. Sən mənə göstər, hardadır doğru. Qorxudan səsi boğulan haqqın məğlub. Bu yolda axırıb tər keçirərək sorğu. Yorğun uğruların üçün hanı əsas məfu. Sən sındırdığın sistem ancaq yema dezdi. Bakı qız azdı, çox slezdi. Rəqibim Joe Frazier, neft vurğu gecədi. Qorğu kimidir, yox oldu oil wazer. Oğru kimidir, zəncirləri qram qram deyən indi şıram şıram içərdə. Keçmişini unutmaq üçün içəndə. Sən içmədən dəm olmuşsan ki cəllən. Şah olubsan ağıllarda keçərlər, məni də yəqin seçərlər. Körpü sonuna qədər ayıya day demək. Zordu özgə pay yemək, çoxdu bölgə say demək. Yamı Bakıya axışsın, damın quraq yaxışsın. Senteri, sizdə basıb enteri, mənə SMS göndərin. Karşılayın, ekspert! SMS nömrəsi 59-56.